Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev aprelin 1-də Türkiyənin Baykar şirkətinin texniki direktoru Selçuk Bayraktarı və Aselsan şirkətinin idarə heyətinin rəhbəri və baş direktoru Haluk Görgünü qəbul edib. Report xəbər verir ki, Selçuk Bayraktar Türkiyə Prezidenti Rəcəb Tayyip Ərdoğanın salamlarını dövlət başçısına çatdırıb. O, Prezident İlham Əliyevi vətən müharibəsindəki qələbə münasibəti ilə təbrik edib, şəhidlərimizin xatirəsini anıb. Rəcəb Tayyip Ərdoğanın salamlarına görə təşəkkürünü bildirən Prezident İlham Əliyev onun da salamlarını Türkiyə Prezidentinə çatdırmağı xahiş edib. Dövlət başçısı vətən müharibəsi zamanı Türkiyə Prezidenti Rəcəb Tayyip Ərdoğanın və Türkiyə xalqının Azərbaycana dəstəyini xüsusi vurğulayıb. Türkiyənin müdafiə sənayesinin əldə etdiyi nailiyyətlərə toxunan Prezident İlham Əliyev Selçuk Bayraktarın bu uğurların önündə getdiyini vurğulayıb. Baykar şirkətinin istehsal etdiyi məhsulların torpaqlarımızın azad olunması zamanı düşmən texnikasının məhv edilməsində rolunu qeyd edib. Dövlət başçısı Azərbaycanla Türkiyə arasında qardaşlıq əlaqələrinin gücləndirilməsinə, Azərbaycan Respublikasının ərazi bütövlüyünün və suverenliyinin təmin olunması istiqamətindəki haqq işinə verdiyi töhfəyə görə Selçuk Bayraktarın Qarabağ ordeni ilə təltif edildiyini bildirib və ordeni Selçuk Bayraktara təqdim edib. Bu yüksək mükafata görə Prezident İlham Əliyevə təşəkkürünü bildirən Selçuk Bayraktar deyib, həqiqətən də bu mənim üçün böyük bir qürur və şərəfdir.